Biz davam edirik. Ceyran xanım, nətərsən? Əvvəla axşamınız xeyir olsun. Bugün mənim Faiq müəllim bunu Zaurum, hiss eləyib. mənim ürəyim. Can. Zaurum deyən Sənə dilinə qurban quzu olum kəsim. mən. Ay Səmimi Ceyranım. deyirəm. Zaurum mənim, canım mənim, ürəyim mənim. Can. Allah sizi həmişə var eləsin. Hamınızı salamlayıram. Bütün ekspertlərimiz, dəyərli insanları. Axşamınız xeyir olsun. Bax səni bura gətirən sənin oğlunun xahişi oldu. Aslanın xahişi oldu. Bəli. Qapıdan içəri girəndə öz dərdi də var, öz problemi də var. Onunla da dərd deməyək, problem də deməyək. Böyük problem də deyil, amma ki alınmasa böyük problemə çevrilə bilər. İnşallah ki alınar. Qapıdan içəri girəndə özünü unutdu, anasını dilə gətirdi. Anam sizə salam söylüyor, anam deyir ki, anamın gözündə problem var. Bilmə heç də dəqiq dürüst deyə bilmədi, amma mən təxminən bilirəm də Çox söhbət pis nədən gedir. vəziyyətdir. Yəni sənin balaların səni çox sevirlər. Baxmayaraq ki, tez-tez dalaşırsınız bir-birinizlə. Yox, mən elə əvvəla Aslanın yerinə çox üzr istəyirəm sizdən Nəyə Zaur görə? müəllim. Nəyə Yox, çox üzr istəyirəm. Bir səhv olduğunu biraz, yəni onu güzəşt eləyin, kesin. Onun yerinə mən sizdən üzr istəyirəm. Bir Mən heç anası yadımda kimi. deyil. Nə bilim, yenə də elə üstörtülü deyirəm, yəni